Azərbaycanın rəsmi iqtisadiyyat naziri, qeyri-rəsmi isə hər şeylər naziri olan Mikayıl Cabbarov haqqında əvvəllərdə bir neçə video çıxışla təksib olunmaz faktları təqdim etmişdim. Mikayıl Cabbarov kimə xidmət edir? İlham Əliyevə, onun ağası Rusiyaya, yoxsa onların rəqibi olan Amerika Birləşmiş Ştatlarına, yoxsa öz ailəsinə və qohum-əqrəbasına? Mikayıl Cabbarov iqtisadiyyat naziri olmasına baxmayaraq, Azərbaycanın iqtisadiyyatı illərdir bərbad olmaqda davam eləyir. İnsanların həyat səviyyəsi aşağıdırsa, deməli, ölkənin iqtisadiyyatı da yoxdur, pis vəziyyətdədir, dağıdılıbdır. Bəs Mikayıl Cabbarov öz bacısı və bacısının əri Mikayıl Cabbarovun adaşı olan Mikayıl Nəcəfov vasitəsilə və eləcə də xalası uşaqlarının əlləri ilə Amerika Birləşmiş Ştatlarına ölkənin sərvətlərini necə yığır və öz adına keçirdir ofşor şirkətlərində. Niyə Mikayıl Cabbarov digər oliqarxlar kimi üstünlüyü Dubaya və Avropa ölkələrinə vermir? Amerika Birləşmiş Ştatlarında çoxlu şirkətlər açır, mülklər, əmlaklar alır və Amerika Birləşmiş Ştatlarının müəyyən dairələri susur, göz yumur, ölkələrində çirkli pulların dövriyyəsinə imkan yaradır. Mikayıl Cabbarovda ABŞ-ın hansısa marağı mı var? Yoxsa Mikayıl Cabbarovun ABŞ-da hansısa marağı var və ABŞ maraqlarına xidmət eləyir? Xahiş edirəm, bu videonu bəyənin, paylaşın, daha çox insan izləsin. Azad Söz kanalına abunə deyilsinizsə, abunə olun ki, sizdən gizlədilən gerçəklərdən vaxtında xəbərdar olasınız. Bu videoda həmçinin Mikayıl Cabbarovun 18 adamı barəsində məlumat verəcəm. Bu siyahı Iceberg-in hələ görünən bir hissəsidir. Digərləri barəsində Azad Sözün növbəti reportajlarını izləyin. Mikayıl Cabbarovun yüksək vəzifələrinə yerləşdirdiyi adamların qismən siyahısını təqdim edirəm. Bu 18 nəfərlə Mikayılın özü tutduğu 32 vəzifəni cəmləsən 50 mühüm vəzifə edir. Bu da o deməkdir ki, Respublika Mikayıl Cabbarovun nəzarətindədir. Yerdə qalan yalnız parlament və 1-2 güc strukturudur ki, onların da daxilində maliyyə strukturları tam Mikayıl Cabbarovun əlindədir. İndi isə Mikayıl Cabbarov Azərbaycan parlamentinə 1 sentyabrda yeni öz adamlarını yerləşdirməyə cəhd göstərir və yerləşdirəcək də. Mikayıl Cabbarovun yüksək vəzifələrə yerləşdirdiyi adamlar kimlərdir? 1. Prezident Administrasiyasının rəhbəri Samir Nuriyev. 2. Xarici İşlər Naziri Ceyhun Bayramov. 3. Dövlət Vergi Xidməti Nəzərli Orxan. Bu xidmət tamamilə İqtisadiyyat Nazirliyinin tabiliyindədir. 4. Aksizli və markalanma malların dövriyyəsinə nəzarət baş idarəsi Azər Süleymanov. Bu şəxs Mikayıl Cabbarovun qeyri-rəsmi yaşadığı kişidir. 5. Azərbaycan Müdafiə Sənayesi Naziri Vüqar Valeh Mustafayev. Keçmiş iş yeri Paşa Holding. 6. Əmlak Məsələləri Dövlət Xidməti Eynullayev Mətin. 7. Azərbaycan Respublikası Elm və Təhsil Naziri Emin Əmrullayev. 8. Azərbaycan Gənclər və İdman Naziri Fərid Qayıbov. 9. İqtisadiyyat Nazirinin birinci mavini Əliyev. Bu, Mikayıl Cabbarovun xalası oğludur. Öz nazirliyində özü nazir, birinci mavini isə özünün xalası oğlu. Həyasızlığın dərəcəsinə bax, ha. 10. Paşa Holdingin baş icraçı direktoru Cəlal Qasımov, Mikayıl Cabbarovun xalası oğludur. 11. Sokarın prezidenti Rövşən Nəcəf. 12. Sokar Petroleum Qapalı Səhmdar Cəmiyyatının baş direktoru Abdullah Tağıyev. 13. Azərlotereya Mikayıl Nəcəfov, Mikayıl Cabbarovun bacısının əri. 14. İçəri Şəhər Dövlət Tarix Memarlıq Qoruğu İdarəsinin İdarə Heyətinin sədri Əskər Ələkbərov. 15. İctimai Televiziyanın baş direktoru Balaş Qasımov, Mikayıl Cabbarovun xalası oğludur. 16. Azərqold Zakir İbrahimov, Mikayıl Cabbarovun bacanağıdır. 17. Azalın rəhbəri Samir Rızayev. 18. Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyəti Rüstəmov Rövşən. Bu siyahı Iceberg-in hələ görünən bir hissəsidir. Digərləri barəsində Azad Sözün növbəti reportajlarını izləyin. Bəs İlham Əliyev
Niyə Mikail Cabbarova bu qədər imkanlar yaradıb? Yoxsa Mikail və onun qohum-əqrəbasından ibarət olan komandasında müəyyən şantaj materialları var Əliyev ailəsinə qarşı. Bəs İlham Əliyevin xəbəri varmı ki, Mikail Cabbarovun ABŞ-da bu qədər əmlakı var və ABŞ buna susur? Bizim videolarımız vasitəsilə milyonlarla azərbaycanlı bundan xəbərdar oldu. Mən inanmıram ki, Əliyev ailəsinin bundan xəbəri yoxdur. Hansısa hesab-kitab aparıb bu cür siyasət yürüdür. Heç istisna etmirəm ki, günlərin birində vaxtilə nazir olmuş Fərhad Əliyevin başına gətirilənlər bir gün Mikail Cabbarovun da başına gətirilə bilər. Mikail Cabbarov iki tərəfli mi oynayır, yoxsa üç tərəfli? Paşayevlərin bütün kadrları beynəlxalq səviyyədə olan dələduz Mikailə bağlıdır. Mikail Cabbarov hətta gördüyünüz kimi əsas maliyyə sektoru olan Sokarı da, Azərqoldu, ağır sənaye müəssisələrini də, strateji müəssisələr və obyektləri də ələ keçirməyə müvəffəq olub. İlham Əliyevin administrasiyada gedən bütün söhbətləri, məxfi məlumatları Mikail Cabbarov tərəfindən administrasiya rəhbəri vəzifəsinə yerləşdirdiyi Samir Nuriyev dərhal Mikail Cabbarova çatdırır. İçəri şəhər qoruğunda işləyərkən Samir Nuriyev Mikail Cabbarovun müavini idi. Həmçinin Xarici İşlər Naziri Ceyhun Bayramov da Mikail Cabbarov tərəfindən təyin olunduğuna görə xarici siyasətlə bağlı gizli danışıqları da Mikail Cabbarova ötürür Ceyhun Bayramov. Rəsmən adiyyəti olmasa da Azərbaycanın xarici siyasəti ilə bağlı da məlumatlara yiyələnir, nüfuz eləyə bilir. Məlumat var ki, Mikail Cabbarovun yahudi siyasi texnologu Roman Alayarov adında birisidir. Mikail Cabbarov və onun komandasında İlham Əliyev və onun ailəsi ilə bağlı küllü miqdarda kompromat var. Mikail Nəcəfov Amerika Birləşmiş Ştatlarının Miami ştatında arvadı Nərminə Cabbarova, Nəcəfova ilə 3 uşaqla birgə yay tatilindədirlər. Miami çox isti olduğundan Vaşinqtonda yaşayırlar. Mikail Cabbarov onlara Vaşinqtonda yeni şirkətlər açmaq və yeni villa almaq tapşırığı verib. Çünki onlar artıq ailəlikcə Amerika Birləşmiş Ştatlarının vətəndaşlarıdırlar və 3 övladları orada məktəbə gedəcək bu sentyabrdan. Eləcə də Mikail Cabbarovun xalası oğlu Paşa Holdingin icraçı direktoru Cəlal Qasımov arvadı ilə birlikdə Mikail Cabbarovun tapşırığı ilə Azərbaycandan oğurlanan pulları Amerika Birləşmiş Ştatlarına daşıyırlar. Müxtəlif şirkətlər açıb və bu şirkətlərdə həmin pulları dövrəyə buraxıblar. Mikail Cabbarov təyin etdiyi kadrlardan, qohumlarından, dostlarının valideynlərindən, əmilər, xalalar, qaynana, qaynatalardan istifadə edərək onların adlarına pulları yerləşdirməklə özünü və öz ailəsini riskdən uzaq tutur. Ernst Young, Price Waterhouse kimi nəhəng audit şirkətlərlə işləməklə maliyyəni necə gizlətməyi Cabbarovun komandası çox yaxşı bilir. Dövlət Təhlükəsizlik Xidməti, Xarici Kəşfiyyat, Daxili İşlər Nazirliyi, Baş Prokurorluq dövlət qurumlarının əllərində bu qədər imkanlar və səlahiyyətlər olmasına rəğmən Mikail Cabbarova gözün üstə qaşın var deyən yoxdur. Niyə onlar Amerika Birləşmiş Ştatlarına, Avropanın müəyyən qurumlarına sorğular göndərmirlər bank hesabları, şirkətlər və s. barəsində? Nəyi gözləyirlər? Bu qədər acizdirlərmi? Bəli, çünki Mikail Cabbarovun qarşısında İlham Əliyevin özü acizdir. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.